həyatım inşallah olsun ki, onu qarışdırsınlar. Çox istəyirəm, mənim də bir şəxsi həyatım olsun və onu doğrudan da araşdırsınlar, jurnalistlər maraqlansınlar. İnşallah olsun, qalalara qoluna girim gəlim. Yəni, mən elə adamam. Paylaşaram, niyə paylaşmıram ki? Ancaq qolunu görəcəyik. Yox, indi dəvdə əl-ələ üst-üstə bir dənə də üzüyü taxırlar belə əl-ələ, yox. Mən olsa özüm də göstərərəm, niyə göstərməyim? Yəni, subay qızam. Sizin də bir hacınız olsun. Hacınız olsun. Yox, olmasın. Hacı və haramız yoxdur. Həci olmasın. Həci yazıq həcilərin adı pis olub. Vallahi elə yaxşı həcilərimiz də var ki, Allah hamısının duasını qəbul eləsin. Siz amma ayrılmamısınız yoldaşınızdan rəsmiyyəni, hələ ki ayrılmamısınız. Haradan bilirsiniz? Bəli. Doğrudan. Mən istəmiyyəmişdim, mən gör nə qədər adamam da, yəni nə qədər safam, sadə lövbəm, görürsünüz? Ayrılmağına, rəsmi olaraq ayrılmamışam, düzdür. Niyə ayrılmamışam? Amma 5 ildir burada yaşayıram, 5 ildir. Siz açılacaq qətlərə gedəsiniz, niyə ayrılmamışam? Valla mən də onu deyirəm də, deyirəm məni boşuyun, bəlkə bəxtim açılar, amma yox, rəsmi olaraq biz hələ də nikahdayıq həyat yoldaşımda. Bəlkə qaydasız, bəlkə barışım ola bilər, ola bilərmi? 5 ildir üzünü görmədiyim, səsini eşitmədiyim bir insanla, yəni sizcə barışıq ola bilərmi bugündən sonra? Yox.